Rəfiqəmlə yazışırdıq. Dedim, bu qədər aktiv həyat, ailə və dərsləri bir arada çatdıracam mı? Bilmirəm. Dedi, çatdıracaqsan. Sən güclüsən, bunu unutma. Bu sözləri Amerikaya köçən tanınmış aparıcı Günəl Hümbətova Instagram'da yazıb. New York'ta təhsil almağa başladığını qeyd edən həmyerlimiz son vaxtlarda həyatında baş verən problemləri dilə gətirib. Düşündüm biraz. Həqiqətən də güclü olmaq yaxşıdırmı, lazımdırmı? Qadın güclü mü olmalıdır? Bəli, 21-ci əsrin nümunəvi qadını ailə, karyera uğurlarını bir arada çiynində daşımağı bacaran qadındır. Amma xoşbəxtdirmi? Yoxsa evdə oturub hər gün nahara yemək bişirib uşaqlarını və yoldaşını işdən gələcəyini gözləyən qadın daha mı xoşbəxtdir?